Azərbaycanda qaboy deyəndə ilk növbədə xalq artisti Kamil Cəlilov yada düşür. Sənətkar istedadı və zəhmətsevərliyi sayəsində xalq musiqi incilərini dərindən öyrənib, ifaçılıq məharəti ilə milli musiqimizi zənginləşdirib. İstedadlı musiqiçi 1968-ci ildən başlayaraq uzun illər əməkdar incisənət xadimi Gülarə Əliyevanın yaratdığı Dan Ulduzu ansamblının solisti olub. Kollektivlə birgə müxtəlif ölkələrdə milli musiqi sənətimizin təbliğində xidmətlər göstərib. Xalq artisti Kamil Cəlilov öz sənəti ilə adını qoşalaşdırmış ifaçılardandır. O Kamil ki, şərq xalqlarına məxsus almanların musiqi aləti kimi tanıdılan qaboyu milliləşdirib. O kədərli anlarımızda bizi kövrəldib, xoş günlərimizdə qaboyu ilə bizi sevindirib. Xalq artisti Kamil Cəlilov öz sehirli qaboyu ilə ürəkləri ofsunlayır.